bilirəm. Çünki niyə? Hazırda MTV xəbərdir. MTV xəbəri, MTV xəbəri. Mədəniyyət Nazirliyinin dəstəyi ilə hər həftənin şənbə və bazar günləri Avto FM-da yayımlanan Azernew Media şirkətinin Sinema Radio Kino Radio kanalından 3-cü ənənəvi müasir audiovizual baxış mükafatı təqdim olunub. İstədik ki dünya formatına uyğun olaraq biz mükafat təhsil edək. Belə bir formatlar var. Sinema Radio'da, sonra digər Sinema Radio kanallarında məsəl üçün. Bu bir əslində ilin nəticəsidir. Biz gələn il planlaşdırmışıq ki, daha çox eləyək mükafat nominasiyalarını. Çünki doğrudan da buna ehtiyac var. Verişlərimizin sayı çoxdur. Həftədə iki dəfə bildiyiniz kimi yayımlanırıq. Və bu bizim sırf tamaşaçılarımızın, daha doğrusu dinləyicilərimizin bir növ daha çox dinlədiyi bir qonağı biz əslində elan eləyirik ilin qalibi kimi və həm də nəzərə alırıq yekunları. Avto FM radiosunda Sinema Radio layihəsi yayımlanır və ümumiyyətlə radio bir nəqliyyat mediasıdır və bu nəqliyyat mediasının əsas məqsədi insanlar yolda gedəndə dinləsinlər, mariflənsinlər kino haqqında və sonradan həmin bu dinləyiciləri tamaşaçıya çevirməkdir. Yəni, məqsədimiz budur və Azernew Media şirkətdən bərabər hal-hazırda muzeyində işləyirik. 2020-ci ildə mükafat Azərbaycanın inklüziv teatrı olan Əsa teatrı haqqında çəkilmiş Döngə sənədli filminin ssenari müəllifi və rejissoru Vəfa Ağabalayevaya Bakı Qısa Filmlər Festivalı çərçivəsində təqdim olunub. Sinema Radio Kino Radio kanalının 3-cü müasir audiovizual baxış mükafatı 2021-ci ilin yekunlarına əsasən təqdim olunub. Tədbir Sinema Plus Kinoteatrlar şəbəkəsinin Gənclik Molda yerləşən kinoteatrında keçirilib. Çox sevindirici haldır. Mükafat təqdim olundu. Bu mükafat əlbəttə ki, evimin ən gözəl güşəsinin ən mötəbər hündürlüyündə daima məni sevindirəcək. Təqdim etmə mərasimi Mədəniyyət Nazirliyi və Sinema Plus-un dəstəyi ilə keçirilib. Mərasimdə həmçinin Azərbaycan filmlərindən soundtracklər səslənib. Mərasimin sponsoru Azman Holding şirkətidir. Səviyyəli bir kinolar olsun ki, bizim də səsimiz dünyaya belə deyək də bu kinolar. Önəm çıxsın. Çox sağ olun dəvətinizə görə, minnətdarım Azman Holding'dələr. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və atılçilik eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Azman Holding ölkəmizdə idmanın təbliği və populyarlaşdırılma sahəsində də öz samballı töhfəsini verir. Şirkət çoxsaylı sosial-mədəni layihələrə, vətənpərvərlik tərbiyəsinə xidmət edən idman yarışlarına, gənclərin müxtəlif təşəbbüslərinə dəstək verir, vətən müharibəsi qazilərinə, şəhid ailələrinə və az təminatlı lara yardım göstərir. Sonda isə qeyd edək ki, mükafat yalnız il ərzində fəaliyyətində müasir audiovizual düşüncəsi ilə seçilən şəxslərə təqdim olunur.